1994-cü ilin apreli. BMT-nin Uşaq Fondu, UNICEF, Kan şəhərində Uşaqların Beynəlxalq Televiziya və Radio Gününü təsis edir. O vaxtdan hər il dekabrın ikinci bazar günü dünyanın bütün aparıcı teleradio şirkətlərinin efiri uşaqların və uşaq verilişlərinin ixtiyarına verilir. İlk dəfə dünyanın 170 ölkəsinin 200-dən çox televiziya və radiosu uşaq dalğasına qoşulur. O cümlədən Azərbaycan televiziyası. Məhz Prezident Heydər Əliyev bununla bağlı sərəncam imzalayıb. O vaxt Azərbaycan televiziyasının hər il hazırladığı və 6 saat canlı yayımlanan Uşaqlar Dünyanın İncisi adlı proqram bütün tamaşaçıları ekran qarşısında saxlayırdı. Böyüklü, kiçikli hər kəs Ulu Öndərin Uşaqların Bayram proqramına qoşulacağına inanır və bunu səbirsizliklə gözləyirdi. Və müdrik dövlət başçısı heç kimin ümidini üzmür. İstirahətindən, dinciliyindən kəsib, veriliş efirə gedə-gedə teleşirkətə, studiyaya gəlir. Proqramda iştirak edir, uşaqların sevincinə qoşulurdu. Uşaqlıq devri insanın ən xoşbaxt, həyatının ən xoşbaxt devridir. Və mən arzu edirəm ki, müstəqil Azərbaycanın uşaqları həyatının bu xoşbaxt devrini tam xoşbaxt keçirsinlər. Və biz də uşaqların xoşbaxt həyatını təmin etməyi özümüzə müqəddəs vəzifə kimi qəbul etmişik. Həmin gün uşaqlar üçün əsl bayram olardı. Kamera və rejissor pultu arxasında uşaqlar əyləşir, süjetlər hazırlayır, aparıcılıq edirdilər. Verilişdə uşaqların problemləri də qabardılır, konsert proqramı da nümayiş etdirilirdi. Efir vaxtı 6 saat idi, halbuki digər ölkələrdə proqram cəmi cümlətanı yarım saat çəkirdi. Bu da Heydər Əliyevin uşaqlara qayğısının, diqqətinin təzahürü idi. Azərbaycan televiziyasına minnətdaram ki, Ulu Öndərimizlə bağlı o unudulmaz xatirələrimizi bugünümüzə daşıyır. Şanslıyam ki, kiçik yaşlarımdan Heydər Əliyevlə canlı ünsiyyətdə olmuşam. O görüşlərin hər biri mənim üçün unudulmaz bir tarixdir. Hər ilin dekabrında Uşaqların Beynəlxalq Televiziya və Radio günündə onunla görüşürdük. Onun söhbətləri o qədər səmimi idi ki, hətta qarşımızda dövlət başçısının olduğunu hiss etmirdik. İnanın ki, o qədər diqqətlə izləyirdi ki, uşaqların çıxışlarını və tanımadığı hissələrdə, məsələn, hansı hissələrdə, hansı konsert proqramında tanımadığı qruplar olurdusa, əyilib məndən soruşurdu ki, bu hansı qrupdur, kimdir bu qrupun rəhbəri, nə gözəl çıxış eləyirlər və inanırsınız, həmin bu verilişdən mənə məhz Heydər Əliyevin o səmimiyyəti, o insanpərvərliyi, insansevərliyi və təbii ki, bütün uşaqdan böyüyə qədər olan diqqəti yadımda qalıb. Ümummilli lider demək olar ki, hər il ümumilikdə dalbadal 8 il uşaqların Beynəlxalq Televiziya və Radio günündə iştirak edib. Sonuncu dəfə bu 2002-ci il dekabrın 8-də olub. İndi o görüşlər bizim üçün kövrək xatirəyə çevrilsə də, düşünürəm ki, Ulu Öndərin ruhu çatdı. Çünki qrup yaratdığı, görmək istədiyi, ömrünü fəda etdiyi Azərbaycan həm də qalib bir dövlətdir. Qarabağını cənnətə çevirir. Yeni Azərbaycan partiyasında təmsil olunmağım isə mənim üçün iki qat qürur və məsuliyyətdir. Onun qarşısında yeganə borcumuz qrup yaratdığı Azərbaycanı ən az onun qədər sevməkdir. Həmin tədbirdən təxminən 20 il keçib, bəlkə də 20 ildən də çox keçib. Amma inanın, mən o günlərə qayıdanda həmin o anları üzümdə bir təbəssümlə xatırlayıram. O böyük insanı, o bizim xilaskarımızı, o ulu öndərimizi məhz belə hisslərini xatırlamaq olur. Çünki gerçəkdən Heydər Əliyev hər birimizin, hər bir Azərbaycanlının qəlbində öz xatirəsi ilə yaşayır. Heydər Əliyev xalqımızın pozulmaz yaddaşıdır. Xalq isə yalnız inanaraq sevdiklərini yadda saxlayır, yaşadır və heç zaman unutmur. Firuzə Nadir, Fərəc Babayi, Lalə Məmmədova, ASTV Xəbər.